Prezident İlham Əliyev Laçın rayonuna səfər edib. Dövlət başçısı Kəlbəcər Laçın avtomobil yolunun 35-ci kilometrliyində 2400 metr uzunluğunda olan Laçın Beynəlxalq Hava Limanına giriş tunelinin inşası ilə tanış olub. Laçın şəhərində inşa ediləcək Laçın Qovşaq yarımstansiyasının təməlini qoyub. Müzəffər Ali Başkomandan Laçın şəhərində üç rəngli bayrağımız ucaldıb. Dört günlük vətən müharibəsinin sonunda Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur olmuşdur. Və beləliklə Azərbaycanın tarixi zəfəri təsdiqləndi. Bu kapitulyasiya aktının nəticəsində Ermənistan, Ağdam, Kəlbəcər və Laçın rayonlarının işğal edilmiş hissəsindən öz qoşunlarını çıxarmalıydı və buna əməl etdi. Laçın və Kəlbəcər rayonlarının bir hissəsi 44 günlük vətən müharibəsi dövründə azad edilmişdir. Laçının canub, Kəlbəcərin şimal hissəsini Müzəffər Azərbaycan ordusu işğalçılardan azad etmişdir. Ancaq Laçın şəhəri nəzarətimizdən kənarda qalmışdır. Bunun da səbəbi o idi ki, Ermənistanı Xankəndi ilə birləşdirən avtomobil yolu şəhərin ortası ilə keçir və beləliklə Laçın şəhərini biz nəzarətə götürə bilməmişdik. Ancaq 9 noyabr tarixində aparılan danışıqlar nəticəsində mənim təkidimlə alternativ yolun çəkilişi sənəddə təsbit edildi. Və 3 il ərzində yeni yolun çəkilişi ilə bağlı razılaşmalar aparılmalıydı. Biz isə razılaşmaları daha tez bir zamanda başa çatdırdıq. Rusiya tərəfi ilə yeni yolun marşrutu təsdiqlənmişdi və təhirə salınmaz tədbirlər görülərək yeni yolun çəkilişinə başladıq və bu müddət cəmi 1 il 8 ay çəkdi. Yəni, 1 il 8 aydan sonra artıq alternativ yol hazır idi və biz rəsmi qaydada bildiriş göndərmişdik ki, avqustun 2-sində yol hazırdır, avqustun 5-sində Azərbaycan Laçın şəhərinə və o cümlədən köhnə yola daxil olur və Laçın şəhərinə qayıdır. Ondan sonra bizə Qarabağda yaşayan ermənilər müraciət etmişlər. Xahiş etmişlər ki, onlara əlavə vaxt verilsin. Avqustun 25-inə qədər, baxmayaraq ki, qanunsuz məskunlaşma olub. Yenə də biz humanistlik göstərərək bu imkanı verdik. Və beləliklə, avqustun 26-sında Azərbaycan ordusu Laçın şəhərinə daxil oldu və biz Laçın şəhərini qaytardıq. Bu tarixi hadisədir. Laçın şəhərinin azad edilməsi həmişə tarixdə qalacaq və bugün Laçın şəhərində, şəhərin mərkəzində, mərkəzi küçədə Azərbaycan bayrağını qaldırmışam. Bu bayraq əbədi burada dalğalanacaq.